Cəncəvidən oğlu Məhəmmədə nəsihət. Sən ey 14 yaşlım, hər 27 gözündə ərsi var, iki aləmin 7 yaşın oldu o zaman ki sən açıldı gül kimi güləndə səmə. İndi ki çatdı yaşın 14-ə, başın sər kimi durub göylərdə, qəflətdə oynama, qeyrət vaxtıdır. İndi hünər vaxtıdır, şöhrət vaxtıdır. Uzanmaq istəsən bir kəmala çal, kəmala ehtiram göstərər həyat. Uşaq kəsini sorsalar biraz, az mal verəndə cinsə sorulmaz. Elə ki büyüdün, belədir qayda, atanın adından sənə nə fayda. Sən aslanlar kimi çət səpələrdə, yalnız hünərinin balası olsan. Sadə kəmalla yetişib başa, xalqı hürmət elə, ədəblə yaş. Başına əfsanə düşdüyü zaman, Allah qorxusunu unutma bir an. Öz adına layiq işlər gör ki sən, axırda utanma xəcalətindən. Oğul, sözlərimə yaxşı qulaq as, ata nəsihəti faydasız olmaz.